uşaqlar salam. Salam. Necəsiz? Yaxşı. Əla, mən də yaxşı. Əyləşin. Dərs zamanı ən çox əhəmiyyət verdiyim məqamlardan biri dərsdə sağlam mühitin yaradılmasıdır. Daha sonraki məqamlarda çalışıram daha çox oyunlara üstünlük verim. Çünki bu yaşda uşaqların daha çox öyrənmə metodu oyundur. Akademik fənlərin, yəni təsviri incə sənətdir, texnologiyadır, musiqi kimi fənlərin keçirilməsinə çox önəm verirəm. Çünki bunlar, özüm də görürəm ki, uşaqlarda çox əhəmiyyətli istedadlar ortaya çıxardır. Şey, bir dənə misal verir, yanına da konfet qoyur. Kim misal düz eləsə, konfeti götürür, gedə bilər. Texnologiyada bəzi figurları, hansısa bir əşya, adam məsələn, sonunda kağızdan da bir şeylər düzəldəcək. Mən şeir və mətnləri çox sevirəm. Həmişə onları əvəzvər öyrədməyimizə danışıram. Biz maraqlı dərslər keçirik. Mən həm də filmə çəkilmişəm. Dostumla bərabər baş roldu oynamışam.